Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Naxçıvanın sabiq Milli Təhlükəsizlik Naziri dünyasını dəyişib. Bir az mansit azı istinadən xəbər verir ki, Naxçıvan Muxtar Respublikasının sabiq Milli Təhlükəsizlik Naziri General-Leytenant Vəli Əsgərov həbsdə vəfat edib. Qeyd edək ki, sabiq nazir Eldar Mahmudov vəzifəsindən azad olunandan sonra Vəli Əsgərov 14 il müddətinə həbs edilmişdi. Allah rəhmət eləsin, amin, yeri cənnət olsun, amin.